Yardımlı təsərrüfatçıları bu il rayonda 3500 hektara yaxın sahədə taxıl əkin aparıblar. Dağlıq ərazidə yerləşən rayonda su problemi olmasa, eləcə də biçin vaxtı texnika çatışmazlığı aradan qalxarsa, taxılçılıqda məhsuldarlığı yüksək olar. Yardımlıda əkilən taxılın 148 hektarını arpa, 3183 hektarını buğda, 87 hektarını isə vələmir təşkil edir. Taxıl əkini rayonda kifayət qədər aparılsa da, rayon dağlıq ərazidə yerləşdiyindən burada sahələri suvarmaq mümkün deyil. Bütün əkinlər dəmir şəraitində həyata keçirilir. Rayonun bəzi yaşayış məntəqələrində yaz-yay fəslində yağıntının düşməməsi taxılın boyatmasına maneə törədir. Liman ərazisində suyu tərəfindən çox çorlu olduğuna görə, yəni ora tamamilə ötən il yağış yağmadı. Ona görə də əkilmiş sahələrimiz eynən yerində qaldı. Artıq ora kombayn salmaq mümkün olmadı. Sahələrdə su problemindən əlavə taxılın yığım vaxtı kombayn çatışmazlığı da yaranır. Agrolizinq Açıq Səhmdar Cəmiyyətinin rayonda cəmi 6 kombaynı fəaliyyət göstərir ki, bu da hektarlarla ərazidə əkilən taxılın biçinini aparmaq üçün çox azdır. Texnika təminatımız da biz vaxtında olarsa, inşallah yaxşı olacaq. İmkanımız yoxdur, su yoxdur bizdə. Demiyə əkinlərdir. Ötən il qonşu rayonlardan gətirilmiş kombaynlar hesabına biçinimiz yekunlaşdı. 25-ə qədər Cəlləbad, Masallı rayonlarından texnika cəlb olunmuşdu bura. Texnika nə qədər bol olarsa, cəmaat da o qədər əziyyət çəkməz. Çətinliklərə baxmayaraq Yardımlı rayonunda ötən il ümumilikdə 76 min tondan yuxarı taxıl yığımı həyata keçirilib. Hər hektardan toplanılan taxılın çəkisi 22-23 sentner təşkil edib. Rayonun torpaq mülkiyyətçilərinə taxıl əkininə görə Kənd Təsərrüfatı Nazirliyinin xətti ilə 219 min manat subsidiya verilib. Eyüb Məmmədov, Eldəniz Qurbanov, Yardımlı.